Salam əleyküm. Həmə xəşəmə. Sabah sabah. Həmə ni maç qardam. Mənə xanım çıx nə iş? Çıx. Zındaş dit. Çıx ki nə iş? Mı teni vepidəm nana. Anar təna xəşəmək. Parda təna xəşəmək. Çıxarda iş. İnanam ki, burada artıq söhbət yoxdur. Şəxsi söhbətlərinə qatılmıyorum. Bu iş kim mi çıxar? Maskardan hamı çaba xosa tavuşun. Maskardan hamani. Çok sağ ol. Sağ ol. Onlar bana başa düştü, ben ne diyeyim? Hamımız başa düştük. Esasen maç meselesini başa düştük de yani de.